Herkese selam, kanalıma hoş geldiniz. Bugün sizlerle birlikte uzun bir aradan sonra video çekirəm. Ve yadınızdadırsa 2-3 haftadır ki demek olar ki yeni videolar çekmirdim. Çünkü video çekmek için hem biraz vaxtım olmurdu, hem de bəzi səbəblər yüzünden video çekebilmemiştim. Ancak düşündüm ki bu videonu çekip sizlerle paylaşmalıyam. Yadınızdadırsa bir gün, hatta 2 gün önce Instagram'da beni izleyenler bilecek, storylerimde ve Instagram sayfamda Azerser'in bir tədbirine katıldığımla bağlı paylaşım etmiştim. Ve bunu sizde soruşanlar, aranızdan soruşanlar oldu ki, ne tədbiriydi, neye gitmiştim, ne için gitmiştim ve vlog gelecek mi? Təəssüflər olsun ki, bu tədbirde vlog çekebilmedim. Ancak sizler için bu tədbiri tanıtmak ve bu tədbirə necə getdiyim ve neler etdiyim hakkında bir video çekmek istedim. Çok güman ki, videonu bugün çekip yükleyebilmeyeceğim ve bunun için de yəqin ki, editleyip çatdırarsam bu gün yükləyirəm, çatdırmazsam həftənin hər halda şənbə günü siz bu videonu izləyəcəksiniz. Və bugünkü videomuzda da sizlərlə tədbirə getdiyim və tədbirə nələr apardığım və tədbirin nə məna daşıdığını sizlərlə paylaşmaq istədim. Və üzərində gördüyünüz paltarlar da hal-hazırda Azərsələ məxsusdur. Bu tədbirdə insanlara xüsusi kiçik motivasiya edici hədiyyələr. Gördüyünüz kimi bu cür Azərsələn emblemi olan bir kofta, bu cür bir Azərsələn emblemi olan kef və bu cür bir not dəftəri hədiyyə etdilər. Təbii ki də boş qoymadım için tez bir zamanda doldurmağa çalışacağım. Və orada da xüsusi bir bölmə var idi ki, hansı ki imzanı tanıt bölməsidir. Və bundan əlavə olaraq da Azərsələn keçirdiyi tədbirdə imzanı tanıtı aiddir bir standlar var idi. Və bu standlarda da istedadlı gənclər, hansı ki tanınmaq istəyən istedadlı gənclərin əl işləri sərgilənirdi. Və mən də belə bir fürsəti görüb əldən qaçırmamaq istədim. Və bu tədbirə qatıldım. Rəqəmsal dünyanı yarat tədbir adı altında bir çox bölgələrdə tədbirlər keçirməyə başladı. Və ayın 15-də də Bərdədə bu cür bir tədbir keçiriləcək. Yəni planlaşdırdılar və mən bu linkə girərək gördüm ki, ayın tarixini öyrəndikdən sonra həmin səhifəyə yazaraq bu tədbirə qatılmaq istədiyimi söylədim və onlar da mənə çox gözəl müsbət bir şəkildə tədbirə qatıla biləcəyimi söylədilər və əl işlərimin nələrin ibarət olduğunu soruşdular və mən də əl işlərimlə birlikdə ayın 15-də saat tədbir 10:00-da başlayırdı və mən saat 9-da tədbir yerinə getdim və indi tədbirdən olan görüntüləri də siz ekranın digər hissəsində görürsünüz. Gördüyünüz kimi bu şəkilimizdə tədbirə yəni ilk başladığı vaxtlarda çəkdirdim. Əslində tədbirdə vlog çəkməyi düşünürdüm. Ancaq o qədər çox insan gələcəyini düşünməmişdim tədbirə. Və həqiqətən çox insan olduğu üçün, çoxlu insanların gəlib əlişlərimizə maraqlandığı, danışdığı, soruşduğu üçün vlog çəkməyə o qədər də vaxtım olmadı. Və bunun üçün də xırda videolar və bir neçə şəkil var ki, bu şəkilləri sizlərlə burada tanış edəcəm. Gördüyünüz kimi tədbirdə bizə təbii ki bir stand verilmişdi və standın üzərində mənim əl işlərim, çəkdiyim rəsimlər və yaxud da hazırladığım əl işlər var idi. Və bu əl işlərinin içərisində çəkdiyim tablolar, boşqapların içərisində çəkdiyim rəsimlər, bundan əlavə olaraq da tullantıları dəyərləndirdiyim bir proyektim var idi ki, burada yalnız tullantılardan, kağız, plastik materiallarından istifadə edərək miniatür heykəllər hazırlamışdım və bu videonu da əgər izləməmişsinizsə aşağıdakı linklərdən girərək həmin videonu izləyə bilərsiniz. Və bu əl işlərimlə birlikdə sərgiyə qatıldım. Bu da sərginin ilk dəqiqələrindən çəkilmiş bir görüntüdür. İndi isə sizə növbəti rəsimləri göstərəcəm. Gördüyünüz kimi burada da sadəcə əl işlərimin olduğu bir rəsimdir və kənarda imzanı tanıt stendi var. Və imzanı tanıt həqiqətən gənclərə, gənc istedadlara çox böyük bir dəstək göstərirlər və bununla yanaşı Azərsəy də bura daxil oldu. Bu mövzuya dəstək oldu. Gördüyünüz kimi imzanı tanıt stendində bir çox əl işləri olur və bir çox rayonlarda bu tədbir keçirildi. Hətta digər əl işlərini də görmək istəsəniz Azərsələn rəsmi səhifəsindən girib izləyə bilərsiniz. İmzanı tanıdığının logosu var. İmzanı tanıtda bir çox əl işləri bu fərqli sahələrdə ola bilər. Sadəcə rəsimlərlə deyil, rəsim və aşbazlıqla əlaqəli ola bilər, əl işi ola bilər və yaxud da bir çox sahələri incəsənətdən tutmuş bütün istedadlı gənclərin əl işləri bu səhifədə paylaşılır. Və mən də bura qatıldığım üçün həqiqətən çox şadam, çünki tanımadığım bir çox insanları tanıdım və mənim əl işlərimi bəyənən bir çox insanlar, hətta satın almaq istəyən insanlar belə oldu əl işlərimizi və bu da həqiqətən çox gözəl bir duyğudur ki, gənc istedadların əl işlərinə bu qədər gözəl bir dəyər verilir. Bu rəsimlərdə təbii ki, akrilik əsaslı boyalardan istifadə etmişəm bu rəsimlərin çəkilməsində və vernikləmişəm ki, boyalar suya daha dayanıqlı olsun. Bundan əlavə olaraq da bildiyiniz kimi keramika üzərində çəkilən və yaxud da şüşə üzərində çəkilən rəsimləri bir qədər çox verniklənmək lazımdır. Əgər verniklənməsə bu qoruyucu təbəqə ilə əhatə olunmasa, çox rahat bir şəkildə, asan bir şəkildə üzərindəki boyalar tökülə bilir. Bunun üçün də gördüyünüz kimi bu rəsimlərin hər birinə parlaqlıq və canlılıq gətirə bilmək üçün qoruyucu təbəqədən lakdan istifadə etmişəm.
Bundan əlavə olaraq tədbirdə sadəcə əlişlər deyil, bir çox şov oyunlar, şov proqram və bundan əlavə olaraq da əyləncəli oyunlar var idi və təbii ki, oyunlarda iştirak edib qalib olanlara da bu cür gördüyünüz kimi fərqli hədiyələr verilirdi. Yəni sizə də videomuz gəlsin. Təbii ki, videodakı musiqilərin səsindən dolayı olaraq səslərini biraz qısmalı oldum və yaxud da başqa səslərlə əvəz etməli olacağam, çünki buradakı musiqilərə telif haqqı gələ bilir. Gördüyünüz kimi, birinci videomuzda bu cür Azertel'in çadırları qurulmuşdu və 5 çadır idi, 1 böyük, 4 kiçik çadır idi və çadırlardan biri deyim, zantanıta ayrılan istəyidi. Gördüyünüz kimi, kiçik bir video çəkmişəm, həmən görüntülər sizinlə paylaşıram. Bundan əlavə olaraq növbəti bir videomuzda çəkib sizinlə paylaşacağım indi. Burada isə gördüyünüz kimi, əlişlərimi çəkdiyim bir video sizlərlə paylaşmaq istədim. İndi isə sizlərlə növbəti videomuzu paylaşacağım. Növbəti videomuzda isə gördüyünüz kimi ətraflı bir qədər çəkməyə çalışdım. Bu cür Azertel'in özünün xüsusi avtomobilləri, maşınları, avtobusları və furqonları gəlmişdi. Və rəqəmsər dünyanın tam tədbirində bundan əlavə də su da həqiqətən pulsuz təklif edilirdi. Çünki hava həqiqətən çox istiydi həmən gün. Bundan əlavə olaraq da artıq tədbir səhv eləmirəmsə bir neçə rayonda qalıb. Bugün hansı rayonda olduqlarını bilmirəm, ancaq sonuncu səhv eləmirəmsə 26-sında Gəncədə olacaqlar. Və həmən müddətdə mən Gəncədə olsam təbii ki, sizlərlə çəkib bunun vlog görüntüsünü paylaşacağım. Əgər olmasa da, dediyim kimi Gəncədə yaşayanlar və yaxud da girib həmən linkdən Azertel'in rəsmi səhifəsindən, rəsmi internet saytından da baxa bilərsiniz. Sizin rayonunuzda, sizin bölgənizdə olan tədbirlərə qatıla bilərsiniz. Və mən də bugün sizlərlə bu video sizlər üçün biraz maraqlı olduğu üçün bu cür bir video çəkib sizlərlə paylaşmaq istədim. Bundan əlavə olaraq da Azertel'ə imzanı tanıt ailəsində çox böyük minnətdarlığımı bildirirəm ki, bizim kimi və mənim kimi bir çox gənclərə, istedadlı gənclərə dəstək olub onların əlişlərini daha böyük kütləyə tanıtmaq üçün çalışdılar və gördüyünüz kimi bu cür tədbirlərdə sizləri də iştirak etməyə dəvət edirəm. Təkcə Azertel'in keçirdiyi deyil, bir çox böyük sərgilər var, rəsim sərgiləri, rəsim yarışları, rəsim müsabiqələr olur ki, bu yarışlarda iştirak etməyiniz həqiqətən sizlərin əlişlərinizin daha böyük kütləyə çatdırılmasına kömək edəcək. Gördüyünüz kimi sizlərlə bu cür bir video paylaşıb çəkməyə çalışdım. Yəqin ki, diqqət yetirirsiniz ki, həftədə bir video çəkib paylaşıram. Bunun səbəbi də bir qədər bu aralar vaxtım olmadığı üçün həftədə bir video çəkib paylaşacağım. Ancaq ən qısa zamanda bunu düzəltdikdən sonra ola bilər ki, həftədə 2-3 video da çəkib paylaşa bilərəm. Bugünə kimi mənə dəstək olan videolarımı izləyən və bu müddətdə mənlə maraqlanan hər kəsə təşəkkür edirəm. Əgər kanalıma hələ də abunə deyilsinizsə, aşağıdan abunə olub bildirişlər açmağı və videomu bəyənərək rəy yazmağı unutmayın. Bu cür videoların davamının gəlməyini istəyirsinizsə, bəyənməyiniz şərtdir. Əgər məndən fərqli video fikirləri də istəyirsinizsə, aşağıdakı rəylər qisminə yaza bilərsiniz. Gələn videolarımızda görüşənədək, hələlik.